Tanınmış müğənniz Samir Priyevin ailəsinin yaşadığı evə baskın edilib. Biqaz xəbər verir ki, hadisə iyun ayının 8-də baş verib. Səhər 12-radələrində 27 yaşlı Aynur adlı gənc bir qadın Priyevin özü evdə olmadan ailəsinə baskın edib. Müğənninin həyat yoldaşı Anara Priyeva hücum edib. Aynur adlı qadın müğənninin həyat yoldaşını və uşaqlarını yaşadığı evində təhqir edib, fiziki təzyiqlər göstərib. Bu hadisədən sarsıntı və şok keçirən müğənninin həyat yoldaşı Anara Priyevanın vəkili tərəfindən İyunoyanın 9-u Nəsimi rayon 20-ci polis bölməsinə şikayət edilib. Məsələ ilə bağlı müğənnis Samir Priyev də cavab verib. Xəbərci Azad danışan Samir Priyev ailəsini Çox sevdiyini və hər şeyi onlara qurban etməyə hazır olduğunu bildirib. Mən anan aranı çox sevirəm. Belə söhbətlər etmək bizə yaraşmaz. Alə məsələlərini ismanətləşdirmək, söz-söhbət və sərhədlər hər yerdə olur. Aləm mənim üçün hər kəsdən dəyərlidir. O xanımla da dostluq münasibətimiz olub. Və salam başqa heç nə. Mənə əsas aləmdir.